Salam, hörmətli tamaşaçılar, Dünyaya Baxışda sizinlə mən Anar Fərəcovam. Bugün proqramımızda izləyəcəksiniz. Rusiya hərbi təyyarəsinin ABŞ gəmilərinin üzərindən uçması ciddi narahatlıqlara səbəb olub. İslam Əməkdaşlıq Təşkilatı sammiti İstanbulda işinə başlayıb. Kobe Bryant NBA karyerasını başa vurdu. Rusiya rəsmiləri deyir ki, onların təyyarələri Baltik dənizində ABŞ hərbi gəmisinin üzərindən uçarkən beynəlxalq qaydalara əməl edib. Rusiya Müdafiə Naziri bildirib ki, Su-24 təyyarələri sınaq uçuşları həyata keçirirdi. Birləşmiş Ştatlar xəbər verir ki, USS Donald Cook hərbi gəmisi beynəlxalq sularda ikən iki Rusiya hücum təyyarəsi gəminin yaxınlığından uçub. Hadisə Donald Cook gəmisinin Polşanın Qdiniya limanından ayrıldıqdan sonra baş verib. Gəmi dənizdə hərəkət edərkən göyərtəsində Polşa vertolyotu olub. NATO Baltik dövlətlərinə daimi müttəfiq qüvvələri yerləşdirməyi planlaşdırır. Moskva Baltik dövlətlərinə qarşı hücum iddialarını rədd edir. Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan müsəlmanlar arasında ayrı seçkiliyə son qoyulmasına həsr edilmiş və 30-dan çox ölkə başçısının iştirak etdiyi sammitə ev sahibliyi edir. İslam Əməkdaşlıq Təşkilatının sammitində iştirak edən yüksək səviyyəli qonaqlar arasında Yəmən və Suriyadakı münaqişələrə görə aralarında fikir ayrılıqları olan Səudiyyə Ərəbistanı Kralı Salman və İran Prezidenti Həsən Ruhani də var. Sammitdə Fələstin əraziləri, Liviya, Yəmən, Suriyadakı böhranla yanaşı, Azərbaycan qüvvələri ilə ermənilər arasında zorakılıqların yenidən başlandığı Dağlıq Qarabağ məsələsinin müzakirə ediləcəyi gözlənilir. Sammitin keçirildiyi müddətdə Türkiyə İslam Əməkdaşlıq Təşkilatının Misri nümayəndə heyətinə sədirliyi də öz üzərinə götürüb. İstanbul zirvə toplantısında 33 ölkənin prezidenti də daxil edilməklə 56 ölkədə nümayəndə heyəti iştirak edir. Barack Obama deyir ki, IŞİD keçən yaydan bəri irəliləyiş əldə edə bilmir. ABŞ prezidenti Barack Obama bildirib ki, Birləşmiş Ştatların başçılıq etdiyi koalisiya qüvvələri İslam dövləti qrupuna qarşı döyüşməyə davam edəcək. ABŞ Mərkəzi Kəşfiyyat Agentliyinin Virginia ştatında yerləşən baş qərargahında danışan prezident deyib ki, minlərlə hava hücumu minlərlə döyüşçünü və onların liderlərini zərərləşdirib. Obama bildirib ki, gələcək günlərdə koalisiya qüvvələri daha çox IŞİD hədəflərini vurmağı planlaşdırır. Prezident IŞİD-i məğlub etməyin yeganə yolunun Suriyada vətəndaş müharibəsinə son qoymaqdan keçdiyini dəfələrlə təkrarlayıb. ABŞ Sənatının Xarici Əlaqələr Komitəsinin sədri nalayiq hərəkətlərə yol verdiyi üçün BMT-nin sülh mühafizə missiyasının maliyyəsinin azaldıla biləcəyi ilə bağlı xəbərdarlıq edib. Respublikaçı senator Bob Corker, BMT-nin sülhü mühafizə missiyasının üzvlərinin yol verdiyi nalayiq hərəkətlərin uzun müddətdir nəzarətsiz qaldığını bildirib. Corker və başqa senatorlar həm BMT, həm də təşkilata məxsus olmayan hərbi və polis qüvvələrinin personalının əsas etibarı ilə Afrika ölkələrində seksual təcavüz və başqa nalayiq hərəkətlərə yol verdiyi haqda məlumatları qəzəblə qarşılayıb. Birləşmiş Ştatlar BMT-nin 8 milyard dollarlıq sülhü mühafizə missiyasının büdcəsinin təxminən 1/4 hissəsini ödəyir. Kongres Komitəsi qarşısında ifadə verən ABŞ Dövlət Departamentinin rəsmisi Tracy N. Jacobson bəzi ölkələrdə pis rəftarla əlaqədar tədbirlər görüldüyünü bildirib. Çərşənbə axşamı Kobe Bryant Milli Basketbol Asosiasiyasının Los Angeles Lakers komandasındakı 20 illik əfsanəvi karyerasının son oyununu oynayıb. Sezon boyu əldə etdiyi ən yüksək 60 xalı ilə komandasının Staples mərkəzində Utah Jazz komandasına qalib gəlməsindən sonra Bryant ona göstərilən dəstəyin hədsiz olduğunu deyib. Qətiyyətli iş əxlaqına görə tanınan Bryant artıq NBA-yə vida edəndən sonra sevdiyi işlə məşğul olmağı planlaşdırır. Black Mamba kimi tanınan Bryant'ın parlaq karyerasına 5 NBA çempionluğu, liqanın ən dəyərli oyuncusu mükafatı və 2 Olimpiya qızıl medalı daxildir. Bugün Dünyaya Baxışda sizə çatdıracaqlarımız bu qədər. Vaşinqtondan Amerikanın Səsinin televiziya studiyasından mən Anar Fərəcov sizinlə xudahafizləşirəm. Siz Amerikanın Səsini həmişə olduğu kimi amerikanansesi.org-da izləməyə davam edin. Sabah eyni vaxtda görüşənədək.